Özünü avtomobilimin altına atan şəxs zədə almayıb, amma 5 saylı şəhər klinik xəstəxanasında saxta rəy alıb. Həkim zədə olmaya-olmaya necə rəy verib? Güya qolu çıxıb, bazar açıblar. Saxta rəy almağa nə var ki? Bu kiminsə evini yıxmaqdır. Bunu piyadanı vurub qaçmaqda təqsirləndirilən bloger Səbinə Kətanova bildirib. Zədə aldığı iddia olunan şəxs məhkəmədə bildirdi ki, şikayətçi deyil. Zədəni saxta yazdırsa da idman zalında baş verdiyini deyir. Hakim isə deyir, Səbinə, sənə cəza kəsməliyəm, adam vurmusan. Allah bir gün hamısının əvəzini çıxacaq sizdən. Allah mənim işimi çətinliyə salanların bəlasını versin. Bütün sürücülərimizi mərdimazarlardan qorusun, Səbinə Kətanova qeyd edib. Qeyd edək ki, Bakı Apellyasiya Məhkəməsi piyadanı vurub qaçmaqda təqsirləndirilən bloger Səbinə Kətanovanın barəsindəki hökmdən verilən apellyasiya şikayətini təmin etməyib. Nərimanov rayon məhkəməsinin hökmü ilə Səbinə Kətanova Cinayət Məcəlləsinin 263.1-ci avtomobillə ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin sağlamlığına az ağır zərər vurulmasına səbəb olma maddəsi ilə cinayət məsuliyyətindən azad edilib və barəsində olan cinayət təqibinə xitam verilib. Hökümdə qeyd edilib ki, təqsirləndirilən şəxs Cinayət Məcəlləsinin 264-cü yol nəqliyyat hadisəsi yerindən qaçma maddəsində nəzərdə tutulmuş cinayət əməlini törətməkdə təqsirli bilinib və Səbinə Kətanovaya 1 il müddətinə nəqliyyat vasitələrini idarə etmək hüququndan məhrum edilməklə 6 ay müddətinə azadlığın məhdudlaşdırılması cəzası təyin olunub. Təqsirləndirilən şəxs barəsində seçilmiş başqa yerə getməmək haqqında iltizam qəti imkan tədbiri hökm qanunu qüvvəyə minənədək dəyişdirilmədən saxlanılıb. İttihama görə 1991-ci il təvəllüdlü Səbinə Kətanova 5 sentyabr 2021-ci il tarixdə saat 18:10-da idarə etdiyi Toyota Prado markalı minik avtomobillə Nərimanov rayon ərazisində yerləşən Verona mebel mağazasının qarşısı ilə saatda 5-10 km sürətlə hərəkətdə olarkən yolu sağdan sola doğru keçən piyada Röyal Çələbizadənin ehtiyatsızlıqdan maşının qabaq sol hissəsi ilə sağ ayağından, sol yan güzgüsü ilə isə zərər çəkmişin sol qolundan vurub. Nəticədə Səbinə Röyal Çələbizadənin sağlamlığının uzun müddətə pozulmasına səbəb olan sağlamlığa az ağır zərər vurmaya aid xəsarətlər yetirib.